Zizovana Zaçıloğlu 1905-ci ildə Yevlax şəhərində anadan olmuşam. Mən anadan gəlmə serebral nefrit paralizm dünyaya gözüm açandan elə xəstəliklə mübarizə apardım. Həyatım marağım çox yaxşıdır. Futbola baxıram, futbolla belə nəfəs alıram. Mənim ən böyük arzum yeriyib inşallah gedib vətənimizi qorumaq. Şükür Allaha, hər şey yaxşıdır, bircə yerimək problemim var. Xəstəlikdən əlamətdir o da. Bir gün inşallah yeriyərəm, inşallah mən futbol oynayaram. Futbolları izləyirəm, Beşiktaşa baxıram, fanatlıq eləyirəm. Futbola marağı da bu özünü bilənlər, belə yəni ağlı kəsənlər bu uşağın fikri, huşu ancaq televizor, futbol. Bütün komandalar izləyir. O futbolçuların hamısının doğulduğu günü də bilir, toyları olan günü də bilir, daha hamısını əzbər bilir bu uşaq. Ən böyük marağı odur ki, bu tez-tez Bakıya gedə, futbolçularla görüşə, onların paltarlarını geyməyə çox böyük həvəsi var. Ən böyük həvəsim də odur ki, kaş bu yaxşı olsun, futbolçu olsun, sağalsın. Onun da arzusu odur, mən də o futbolçu olmağını istəyərəm. Mən bu stadiona gələndə həzz alıram, otun izini hiss edirəm. Çünki bu stadion mənim üçün doğmadır, mənim üçün əzizdir. Bu stadiona mən hər gələndə Kərvanı xatırlayıram. Bizim futbolumuz, yəni istəyirəm inkişaf eləsin. Bizim futbolumuzu istəyirəm biraz irəli getsin, qabağa getsin. Stadiona gələndə otun iyisini hiss edirəm, ruhum dincəlir. Ən böyük arzular biri də ki, sağlamlığıma qovuşsun. Bu stadionda gəlim özüm futbol oynayım. Futbolçularla futbol oynayım. Futbolla marağım biraz da böyüsün. Futbolu sevirəm. Futbol həmişə mənim ürəyimdədir. Çox çətinliklər çəkmişəm Allahın izni ilə. Gələcəkdə sağlamlığıma qovuşum. Futbol gəlim oynayım daima.